Hövsanın ən gözəl yerindən sizləri salamlayıram. Bir dənə gözəl yerdə gözəl bağ evimiz çıxıb satışa. Əziz dostlar, gözəl ona görə deyirəm ki, beton yoldan gələn kimi düz yolun qırağındadır. Bu əsas şəhərdən gələn müştərilərə daha uyğun bir bağ evidir. Nəinki gedib Türkanın, Hövsanın dərinliklərindən ev alıb tikdirəsiz. Bura daha uyğundur. Midanın məktəbi, bağçası, polinkası, parkı, avtobus dayanacağından istifadə edə biləcəksiniz. Çünki təxminən məsafə 300 metr məsafədədir. Evimizin sənədləri tam qaydasındadır. Yəni paket kupçadır. Torpağın da evin də sənədləri var. İşıq, qaz, su ilə bağlı problemimiz yoxdur. Hər birinin sayğacı qapımızın ağzında qoyulub hazırdır. Keçib evi sizə təqdim edəcəm. Gözəl bir bağı var, ağacları, meyvəsi. Sadə 2 mərtəbə, 2 otaqlı bir bağ evimizdir. Qiymət də əvvəlcədən deyim, 79 min manat deyirik. Əgər hesablasaq, burada bu torpağın puludur. Yəni gördüyünüz nə varsa, əslində bu sizə pulsuz düşür. Bu darvazadan girəndə yol kimi nəzərə tutulub, yəni yoludur. Davam edik, gəldik qabağa. Videonun axırında göstərəcəm. Gözəl bağı, ağacları, hər biri var. Bura əldamıdır. Belə bir stol qoyulub oturmaq üçün. Ağacın altında əsl kənd həyatı. Əhməddən Neftçədən mindi maşını var, 15 dəqiqə sonra bağındasan. Bu bizim bağ evimizdir, 2 mərtəbə. 2 otaqdan ibarətdir, 54 kvadratdır. Girən kimi sağda mətbəxdir. Yəni mətbəx kimi nəzərdə tutulub. Ancaq istifadə olunmur. Keçdik birinci mərtəbə, birinci mərtəbə mətbəxdir. Əslində yataq otağı olmalıdır. Qardaş buranı elə mətbəx kimi istifadə eləyir. Mətbəx kimi istifadə eləyir. İkinci mərtəbədə isə bizi yataq otağı, samuzer qarşılayır. Yerləşmə yeri əziz dostlar çox gözəldir. Bir daha qeyd edirəm, beton yolun qırağı, əsl bağ evi. Kim də istəyər həyəti genişdir, əlavə ev tikə biləcək. Sənədləri tam qaydasında, qazı, işığı, suyu hər biri var. Keçək həyətimizlə tanış olaq. Həyətində bütün növ ağaclar var. Özü də bunlar çoxdanın ağaclar, yəni tutmuş ağac deyirlər buna. Tutmuş ağaclardır. Bağda yaşayış olmadığına görə biraz budama işlərində səliqəsizlik ola bilər. Onu da əl gəzdirərsiniz. Həyətində belə bir su basenisi var. Daha gözəl səliqəyə salmaq olar. Çöldə samuzeri. Toyuq saxlamaq üçün yeri. Əziz dostlar, əsl sadə bağ evi. Kimə uyğun olsa, profildə nömrəmiz var, hasar məndədir, əlaqə saxlaya bilər. Əziz dostlar, bir daha qeyd edirəm. Paket kupça, Hövsan, beton yolun qırağı, qiymət 79 min manat. Gəl, istənilən asan xidmətdə alqı-satqızı eləyin. İnşallah ki, xoşbəxt də yaşayın. Hər birinizə təşəkkür edirəm, yaxşı ki